Çok sağ ol. Adil Aliyev, halk için elediğini borcum bil. Siz ibtidai sınıflarda okuyorsunuz ama sizin için tarihi öğrenme için hele bir kitap yoktu ibtidai sınıflarda. Ama yeni bir fen var, irs fenni. Halkımızın irsini, bizim torpağımızın, en kadim adamlarımızın, en kadim yazıcılarımızın, şairlerin, bizim kalçelerimizi, bizim abidelerimizi, bizim güzel bir memarlık, Ecevi kimi adamları öğrenmek için siz o şekillere bakacaksınız, onları yapıştıracaksınız öz defterlerinize ve öğreneceksiniz ki sizin Nizami Genceviz kimi şairiz var, sizin Mümine Hatun kimi türbeviz var ve bu tarihi bilmek için bugünkü günde Adil Müellim bu ibtidai sınıf şagirdlerinin, ibtidai sınıf müellimlerinin inceliklerini duyup, öz halkının irsini duyup ve uşağlarımıza 6 tane mektebin demek olar mı? Üstelik de bir elave 4 tane mektebin, hesap edin 22 tane Nerimanov rayonun mektebinin 10 mektebine daha Adil Müellim kömek edip. Я уроженец города Баку, или, просто говоря, Бешмертаминский. Я голосовать буду за Адиля, за то, чтобы он... За то, что он делает слишком много доброго дела. Слишком много внимания уделяет народу. Таких бы, как он, побольше, и дела у нас сами по себе исправятся. И прошу всех присутствующих голосовать за Адиля, потому что он на сегодняшний день лидер у нас. Дай Бог, чтобы таких побольше было лидеров у нас. Ne sualı var, verə bilər. Hansı sahədən istəyir, qulluğuzluyam. Polisə keçdikdən sonra da tərcümə haldan görünür ki, sıravi işçi kimi kölgədə qalmamısınız. Həmi polis əlatçısısınız, onu da hər adama vermirlər, biz bilirik. Həm də icitliyə görə dövlət mükafatı ilə təltif edilmişsiniz. Bunu xırdalasanız, seçiciler için daha maraqlı olar. Hansı icitliyə görəməz və hansı növ dövlət mükafatına? Üçüncü ildə demək Bakı şəhər məhkəməsində iki nəfər cinayətkarın demək hakim familiyası deyim yadımda deyil. Yəni hakimlər tərəfindən onlara iş kəsiləndə onun qardaşı yəni zalda olan bir nəfər hakimi çağından yaralayıb və bir nəfər o şikayət edib, çünki onun qardaşları hakim olurdu və onlara iş kəsirdilər. Onları çağından vırıb yaralayıb, sonra əlində qıran qumbara, yəni bütün zalı partlatmaqdan ötəri hamını saxlamışdı orada. Ona görə mənə zərk gəldi və mən dərhal həmin hadisə yerinə getdim. Heç kim ürək eləyib o adama yaxınlaşıb onun əlindəki qumbaranı almaq istəmirlər və mən özüm şəxsən həmin qumbaranı həmin o cinayətkarın əlindən almağa nail olmuşam. Cavabınız təmin elədi. Milli Məclisimizdə o adam oturmalıdır ki, o şəxsiyyət sayılsın. Onun xalq ilə əlaqələri, münasibətləri, ünsiyyəti yaxın olsun. Əgər o adamın ki, xalq ilə münasibətləri yoxdur, xalqın nüfuzunu, məhəbbətini qazanmayıb, ondan Milli Məclis deputatı çıxmaz. Milli Məclisə seçilən milli şəxsiyyət olmalıdır. Milli ləyaqəti şərəfi ilə seçilməlidir. Düzdür, bunları saxlamışam. Burada da məşk keçirib, burada razivalkamız var.
senin şerefe. Bir tane kurban çeşme istiyor. Allah kabul eylesin amının kurbanını. Bizim de kurbanımızı, putorun cemaatin kurbanını. Allah kabul eylesin. Sizi birinci deputat seçmişik Azerbaycan'da. Ben diyorum ki birinci defede 32'de sizin kimi deputata rast gelmişik ki həmişə seçicilerle görüşürsünüz, seçicilerin dərdinə şərik olursunuz, sərinə şərik olursunuz, hər şey edirsiniz. 31'inde de bizim bu məhlələri Gülçiçəyə döndərdin, ona göre sənin xatirinə, sənin gəlişinə, şərəfə bir dənə qurban kəl, Allah kabul eləsin. Allah kabul eləsin. Allah kabul eləsin. Allah kabul eləsin.